idarənin zəhlənkarlığından. Hə, bu buranın məsuliyyətindən 150 işləmirlər. Bu sudan çox narazıyıq. Onsuz da vaxtı-vaxtında vermədikləri yetmir. Üstəlik də qapı döyməkdən, gedib gəlməkdən yorulmuşuq. Hər il bu haqqı hesablar təkrar olunur. Millətə əziyyət verirlər bir sözlə. Bu boyda qəsəbəyə, çox minli əhali yaşayan qəsəbəyə bir saatlıq su nə edə bilər? Bir saat ərzində bütün əhali yüklənəcək su motorlarına, evində xəstəsi olan var, körpü uşaqları olan var, məktəbə gedən var, işə gedən var. Bir saat su bu boyda əhaliyə nə edə bilər? Mən şəhər icra hakimiyyətinə birbaşa sual verirəm ki, hər bir şey vicdandan başqa, hər bir şey su ilə yuyulur. Su olmayan yerdə bu əhali nə edə bilər? Bu su idarəsi, cəmatı bura yox, bura yığıbsa, qadın olun kəndir. Bunların şikayətini biz kimə eləyək bilmirik. Gəh işığı bahan edirlər, gəh nə bilim fazanı bahan, motor yanır, yalandan işığın boyunu atır, işıq yanır, motorun boyunu atır. Bax, belə qalmışıq bunların əlində. Futbol topu kimi, tullirlər ora, tullirlər cəmatı bura. Bu cəmat yazdıq, deyil mi? Bir saat deyə su verəcəm. Bir saat, mən oğlum küsənin o başında. Bu da burada ayağında. Saada baxır, saat 9 məsəl üçün. Bıraxdı. Ha, saat 10-da kəsdi. Bunun lina dolmağı var, ora gev çatmağı var. Bu vaxt aparır axı. Cəmi 20-25 dəqiqə su verəcək, ayda da 3 manatdan adam başına məndən pul alacaq. Ki o illərdə belə verildi. Hər də 16 gün bir dəfənə suyumuz gəlmədi. Mən oradan buradan su daşımaqdan vedra ilə yoruldum. Belə şey olmaz. Suyun pulu deyir, keçirirəm. Bir dəfə mən su pulu keçirməmiş olmuram. Suyun əgər pulunu keçirməsəm problem olar. Ona mən heç nə demirəm, haqq qazandırmıram. Amma ki bu qura qırılır, həmən bu su idarəsi. Otururlar orada, gözləyirlər ki cəmaat gələndə buranı düzəldək. Cəmaat olmayanda düzəltmirlər. Elə ki, üstlərinə basqına gedirsən, düzəldirlər. Elə ki, üstlərinə getməyəndə düzəlmir. Eləcə də otururlar orada. Heç kim şikayətə baxmır. Hamı cəmaat bura töküləndə hərə başını tutub bir yana qaçır. Keçən ildə bizim belə problemlər oldu. Uzun müddət 12 gün, 13 gün su verilmədi. Yıxdılar şəhər su idarəsinin boynuna ki, göy şəhər su idarəsi bunları balansından çıxardır bu idarəni, öz balansına salmaq istəyir. Neçə gün bizi əhalini belə yalanlarla sakitləşdirməyə çalışdılar. Axırı özüm getdim şəhər su idarəsinə. Su idarəsinin mühüm vəzifəli səlahiyyətli işçiləri ilə danışdım. Onlar dedilər ki, bu yalan söhbətdir. Bizim balansımıza o vaxt keçə bilər ki, Bakı qərar verə bilər. Elə bir bizə qətnamə qərar gəlməyib. Elə öz səlahiyyətlərindədir, öz balanslarındadır. İşçilər də, idarə də, maliyyə problemi də, hər bir şey problemi özlərindən asıldı.